Əgər xatırınızda olsa, bu seri bərnamədə sizə bundan danışırdım ki, İsa öz haqqında nə deyir və buracaq İsa'dan öz haqqında etdiyi 5 iddiaya baxdıq. İsa iddia edir ki, həyat çürəyi mənəm. İsa iddia edir ki, dünyanın nuru mənəm. İsa iddia edir ki, qapı mənəm. İsa iddia edir ki, yaxşı çoban mənəm. İsa iddia edir ki, qiyamət və həyat mənəm. Biz bu iddiaları keçən bərnamələrimizdə kifayətcə araşdırdıq. Əgər onlara baxa bilmədiniz, internetdə bizim körpü sitəmizdə həm də YouTube-da əkilib. Orada baxa bilərsiniz. İndi İsa'nın etdiyi başqa bir iddiaya yetişirik. Bu iddianı Yuhanna rəvayət etmiş İncilin 14-cü fəsil 6-cı ayəsində görürük. İsa buyurur, yol, həqiqət və həyat mənəm. Heç kəs atanın yanına gələ bilməz, məgər mən vasitə olam. Necə ki, buracaq gördük, İsa'nın bu iddiaları çox böyükdür və onları həzm etmək də çox çətindir. Bu üzdən də onun bu sözünü dərk etmək üçün qoyun elə o mətnin bir azını ki, bu iddia onda gəlib sizə oxuyun. 13-cü fəsilin 31-ci ayəsindən. Yahudanın getdiyindən sonra İsa dedi, İndi insan oğlu zəlal tapır və tarı oğulda zəlal tapır. Əgər tarı onda zəlal tapsa, tarı da oğulu özündə izzətləndirəcək və fəurən ona zəlalı verəcək. Övradlarım, artıq qısa bir müddətə kimi sizinləyəm. Məni axtaracaqsınız, amma Yahudilərə dediyim kimi sizə də indi deyirəm, gedəcəyim yerə siz gələ bilməzsiniz. Sizə təzə bir əmr verirəm, bir-birinizi sevin. Mən sizi sevdiyim kimi siz də gərək bir-birinizi sevəsiniz. Əgər bir-birinizi sevəsiniz, bundan bütün insanlar bilərlər ki, siz mənim şagirdlərimsiniz. Şəmun Petros ona dedi, Ya Rəb, sən haraya gedirsən? İsa cavab verdi, Mən gedəcəyim yerə, sən indi dalımca gələ bilməzsən, amma sonra gələcəksən. Petros ona dedi, Ya Rəb, niyə indi sənin dalınca gələ bilmərəm? Mən sənin üçün canımdan keçərəm. İsa cavab verdi, sən mənim üçün canından keçərsən, doğrusunu sənə deyirəm. Xoruz banlamamış, sən məni 3 dəfə inkar edəcəksən. Ürəyiniz üzülməsin. Tarıya iman gətirin, mənə də iman gətirin. Atamın evində çox otaq var, olmasaydı sizə deyərdim. Ona görə gedirəm sizin üçün yer hazırlayam. Əgər gedib sizin üçün bir yer hazırlasam, yenə gəlib sizi öz yanıma apararam ki, mən olan yerdə siz də olasınız. Haraya gedəcəyimi bilirsiniz, yolu da tanıyırsınız. Tomas ona dedi, Ya Rəb, haraya gedəcəyini bilmirik. Yolu necə bilərik? İsa ona dedi, yol, həqiqət və həyat mənəm. Heç kəs atanın yanına gələ bilməz, məgər mən vasitə olam. İsa'nın bu iddialarını eşidən vaxt, elə indi də o zamanki kimi adam iki seçiminlə üz-üzə durur. Ya gərək
İsa'nın ettiği iddianı doğru bilip ona inansın ya da İsa'nı aklını itirmiş deli bir adam bilip onu reddetsin. Adam eleyebilmez ki, belə iddiaların qabağında xünsa qalsın, tərəfsiz qalsın. Necə ki, İsa'nın ətrafında olan adamlar da qala bilmirdilər. Bu əslimizdə gerçi insanlar həqiqətin nisbi olduğuna inandıqları üçün hər nəzərə, hər əqidəyə dözə bilirlər. Amma nə deyim ki, İsa'nın etdiyi iddiaları eşidincə dözmək qüvvəti elə bil ki, onlardan süzülüb gedir. Əzizlərim, İsa'nın sözləri ya həqiqətdir, ya da yalan. Ya həyat sözləridir, ya da insanları azdıran kifir iddialar. İsa o zaman ki, İl-Azəri ölümdən dirildir və bunu isbat edir ki, qiyamət və həyat odur və ona inanan hər kəs əgər ölsə, onu əbədi həyat üçün İsa dirildəcək və əgər onun təkrar gələcəyi vaxta qədər hələ də həyatda olsalar, ölüm üzü görməyib əbədi həyata qovuşacaqlar. Yahud alimləri bunu gördükdə, bunları eşitdikdə qorxuya düşdü. Belə düşünürdülər ki, əgər bu vəziyyət belə getsə və İsa xalq arasında etdiyi möcüzələrinə davam versə, onlar artıq məqam mənsəblərini əldən verəcəklər. Buna görə də çox ciddi bir şəkildə onu öldürməyə qərar verdilər. İsa bunu bilirdi. Onun üçün də görürük ki, xalq arasından özünü kənara çəkir və öz vaxtını artıq öz şagirdləri ilə keçirdir. Məgər nəyin ki, bu şagirdlər onun başladığı işə davam verəcəkdilər. Bunun üçün də Orşəlimdə xəlvət bir yerdə şagirdlərinə sizə oxuduğum təlimi verir ki, onda buyurur, yol, həqiqət və həyat mənəm. Heç kəs atanın yanına gələ bilməz, məgər mən vasitə olum. İsa bu böyük iddiadan qabaq, görürük ki, şagirdlərinə bunu deyir. Ürəyiniz üzülməsin. Və bu söz İsa'nın bu iddiasının bünövrəsidir. Onların ürəyi İsa'nın onlara dediyi sözlərdən üzülmüşdü. İsa onlara demişdi ki, indi insanoğlu cəlal tapır və tarı oğulda cəlal tapır. Əgər tarı onda cəlal tapsa, tarı da oğulu özündə izzətləndirəcək və fəvrən ona cəlal verəcək. Mümkündür deyəsiz, onlar axı niyə bu sözlər üzündən üzülmüşdülər? Çünki İsa İl-Azəri dirildəndən sonra xalqa və onlara belə demişdi. 12-ci fəsil 23-cü ayədə. İnsanoğlunun zəlal tapmaq vaxtı yetişdi. Doğrusunu sizə deyirəm. Buğdanın toxumu yerə düşüb ölməsə tək qalar, amma ölsə çox məhsul verər. Canını sevən onu itirər, amma bu dünyada canını sevməyən onu əbədi həyata kimi hifz edər. Mənə xidmət edən adam gərək mənim dalımca gəlsin, mən harada olsam, mənə xidmət edən də orada olacaq, mənə xidmət edən hər kəs ata tərəfindən izzət tapacaq. İndi canım sıxılır və nə deyim, ata məni bu saatdan qurtar, amma mən elə bu saat üçün gəldim. Ata öz adını ucaq. O zaman göydən bir səs gəldi, ucatdım, cinə də ucaltacaqam. Orada duran və bunu eşidən xalq dedi, göy cüruldadı. Özgələri dedilər, bir mələk onunla danışıb. İsa dedi, bu səs mənim üçün gəlmədi, sizin üçün gəldi. Bu dünya indi mühakimə olunur, indi bu dünyanın hökmdarı eşiyə atılacaq. Amma mən yerdən qaldırıldığım zaman bütün insanları özümə çəkəcəyəm.
İsa bu sözü deməklə necə öləcəyini bildirdi. O saat ki İsa burada ona işarə edir, onun ölüm zamanı idi. Və deyir də ki, bu dünyaya elə bunun üçün gəlib. İsa deyir, mən öləndən sonra yenə ucaldılacaqam. Bir toxum kimi ki, yerə düşüb torpaq altında ölməyincə yerdən bir səbzə kimi becərməz və məhsul yetişdirməz. Mən də ölüb dirilməyincə məhsul yetişdirə bilmərəm. Buna görə də mən qaldırıldığım zaman çoxlarını özümlə qaldıracağam. Bəli, Tarının oğlu İsa öz ölümü vəsiləsilə ata pərverdicara çox oğullar, çox qızlar hasil edəcək. Buna görə də bu ölümdə İsa hər zamandan çox izzətlənəcək idi. Və tarı da izzətlənəcək idi. Çünki oğlunun ölümü ilə o başqa bütün övladlarına bu yolu açmışdı ki, onun yanına gələ bilsinlər. Və bu işi ancaq tarı edə bilərdi. Buna görə də İsa şagirdlərinə cəlal tapma vaxtından danışanda, onlar bilirdilər ki, İsa öz ölümündən danışır və bu, onların ürəyini üzürdü. Belə sözləri eşitmək istəmirdilər. Onların qəlbini üzən başqa mətləb bu idi ki, İsanın sözünə görə, bu ölmə zamanı çox yaxın və əngərib baş verəcək idi. İsa qabaq da bu mətləbi həm xalqa, həm də şagirdlərinə demişdi. Xalqa dediyi zaman onlar elə düşünmüşdülər ki, cuya istəyir İsa özünü öldürsün. Şagirdlər də bunu eşitmişdilər. Və indi də İsa deyirdi ki, onun rəhlət zamanı yetişib. Bu, onların qəlbini üzürdü. Onlar ümidinən 3 il qabaq hər şeyini buraxıb onun dalınca getmişdilər. Və indi İsa onlara deyirdi ki, onlardan ayrılacaq və onun getdiyi yerə onlar gələ bilməyəcəklər. İsa onların üzüldüyünü görəndə onlara deyir ki, əlbəttə, onun dalınca gələcəklər, lakin bu zaman yox. Bu şagirdlərin ürəyi bu sözlər üzündən üzülmüşdü. İsa bu sözlərdən sonra onlara mühüm bir mətləbi təkid edir. Onun şagirdi olmaq haqqında. Onlara deyir ki, sizə təzə bir əmr verirəm, bir-birinizi sevin. Mən sizi sevdiyim kimi, siz də gərək bir-birinizi sevəsiniz. Əgər bir-birinizi sevəsiniz, bundan bütün insanlar bilərlər ki, siz mənim şagirdlərimsiniz. Baxın, burada sevmək onlara əmr olunur. Və bu sevmək həqiqi şagirdin əlamət və nişanıdır. Əgər kimsə bunu iddia edir ki, İsanın şagirdidir, ondan avtomat belə təvəqqə olur ki, özündən məhəbbət və sevgi görsətsin. Baxın, bu elə də rahat bir şey deyil. Əlbəttə ki, biz bizi sevənləri sevirik. Amma başqa adamları necə? Xüsusən də onları ki, bizi əsla sevmirlər. İsa onlara belə bir sevgini əmr edir və onlar üçün bir nümunə də qoyur. Elə bu söhbətlərdən əvvəl İsa qalxıb onların ayaqlarını yumuşdu. Bu da onların ürəyini üzürdü. Çünki bu haqda nə qədər qasir, nə qədər əskik olduqlarını yaxşı bilirdilər.
Bu sözler o kadar onlara ağır gelmişdi ki, Petros çalışır söhbətin mövzusunu değiştirsin. Soruşur, ya Rab, sən haraya gedirsən? Və İsa buradadır ki, Petros'un onu inkar edəcəyindən ona xəbər verir. Və bu da bahis olur ki, ürəkləri daha çox üzülsün. İsa demişdi ki, səhər açılmadan, xoruz banlamamışdan Petros, sən məni 3 dəfə inkar edəcəksən. Əlbəttə ki, Petros belə bir şeyi edəcəyini inkar edir. Amma görürük ki, İsa'nın sözü kimi Petros bu işi edir. Və bizlər də Petros kimi. Çox zaman olub ki, səhər açılmadan biz İsa'nı əməllərimiz ilə inkar etmişik. Buradadır ki, İsa onlara deyir, ürəyiniz üzülməsin. Axı, necə üzülməyək? Ürəyimizi üzən elə sən özünsən. Və İsa onlara deyir ki, necə üzülməsinlər? Atamın evində çox otaq var, olmasaydı sizə deyərdim. Ona görə gedirəm sizin üçün yer hazırlayam və əgər gedib sizin üçün bir yer hazırlasam, yenə gəlib sizi öz yanıma aparıram ki, mən olan yerdə siz də olasınız, haraya gedəcəyimi bilirsiniz, yolu da tanıyırsınız. İsa'nın bu sözü bu deməkdir ki, atanın huzurunda çox imkanlar olacaq. Hədsiz imkanlar. Bu söz doğrudan da təsəlli vericidir. Və İsa onlara deyir ki, gedir onlar üçün yer hazırlasın. Bu sözlər təsəlli vericidir. Görün, İsa'nın göyə qayıtmasından nə qədər keçir və o hələ də qayıtmayıb. Fikr edirsiniz, orada İsa nedir? Şagirdlər üçün, öz şagirdləri üçün yer hazırlayır. İsa bizə söz verib ki, cinə qayıdacaq. O yalancı deyil, boş söz danışmaz. Arxayın olun ki, İsa cinə gələcək. Onun üçün ki, bizi götürsün və o olan yerdə bizdə olan. Bir an bu haqda bir düşünün. Həvari Pulos bu haqda belə danışır. Elə bir yer ki, nə görmüşük, nə də heç bir insanın gözü görüb, hətta insanın xəyal etdiyindən də çox üstün. Buna görə də İsa onlara əmr edir ki, ürəyiniz üzülməsin. Əzizlərim, sözümə diqqət etdiniz. İsa'nın bu sözü əmrdir. Tarıya iman gətirin, mənə də iman gətirin. Tarıya inanın, mənə də, mənim bu sözlərimə də inanın. Elə bu da əmrdir. İsa bu sözləri deyir ki, onlara təsəlli versin və artıq onların ürəkləri üzülməsin. Buradadır ki, Tomas soruşur, haraya gedəcəyini bilmirik, yolu necə bilərik? Və İsa cavabda ona deyir, yol mənəm, həqiqət mənəm, həyat mənəm. İsa'nın yol mənəm dediyi sözdən məqsədi nədir? Əgər İbranilərə yazılan məktubun 10-cu fəsil 19-cu ayəsinə baxaq, bunu görərik. Buna görə, qardaşlar,
Çünki İsa'nın qanı vasitəsilə lap müqəddəs yerə yəqinliklə girə bilərik. O təzə və canlı yolla ki, bizim üçün pərdənin arasından, yəni öz cisminin vasitəsilə hazırlayıb və tarının evi üstünə böyük bir kahinimiz olduğu üçün, gəlin imanın kamil yəqinliyində ürəklərimiz hər pis bir şuurdan təmizlənmiş, bədənlərimiz də təmiz su ilə yuyulmuş sadiq bir ürəklə tarıya yaxınlaşaq. Burada İbranilərə yazılan məktubun yazarı əti gəhdi və məbədi gözümüzün qabağında təsvir edir. Həm məbəd, həm də xeymə iki hissəyə bölünmüşdü. Birinci hissəyə müqəddəs yer deyilirdi ki, kahinlər ancaq orada işləyə bilərdilər. İkinci hissəyə lap müqəddəs yer deyilirdi ki, əhd sandığı oraya qoyulmuşdu. Orada əsla çıraq yox idi və tarının hüzurunun nuru oranı ışıqlandırırdı. Buraya ancaq kahin və o da ildə bir dəfə daxil ola bilərdi. Bu haqda gərək çox şeyləri riayət edirdi ki, oraya girib diri çıxa bilsin. Bu, bütün xalqın fikrində bunu həkk etmişdi ki, tarı nə qədər müqəddəs və insanlar nə qədər günahkardır. Və kahin ancaq o zaman onun hüzuruna girə bilərdi ki, günah üçün kəffarə qurbanı təqdim olunub. Məbədi bina edən zaman qalın bir pərdə lap müqəddəs yeri müqəddəs yerdən ayırırdı. O zaman ki, İsa çarmıx üstündə canını fəda etdi, bu pərdə başdan başa yırtıldı. Bu vaqiyə sembolik bir şəkildə bunu göstərirdi ki, artıq tarının hüzuruna girən yol açıqdır. Həm də heyvan qurbanının qanı ilə yox, İsa'nın qurbanı ilə. Buna görə də İsa tarının hüzuruna gedən yoldur. İnsanların həyatlarında olan mühüm sualların ikisi budur. Tarını necə tapmaq olar və ölümdən sonra nə olacaq? Bu iki suala cavab budur. Tarının hüzuruna gedən yol İsa buyurur ki, mənəm. Mənim ölümümün vasitəsilə səni tarıdan ayıran günah kəffarə olunub və mane artıq aradan qaldırılıb. Və İsa'nın vəsiləsi ilə, əziz dostum, indi tarının yanına gələ bilərsən. Sensiz yaşayamadım.
Yeah.